Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Şirvan su kanalının Ağdaş rayonu Bulaq otağı kəndindən keçən hissəsində bir nəfərin batması barədə məlumat daxil olub. FN-nin mətbuat xidmətindən verilən məlumata görə Nazirliyin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin Aran dalğıcı axtarış qrupu axtarışları cəlb olunub. Şirvan su kanalında batdığı ehtimal olunan 1985-ci il təvəllüdlü Məmmədov Əli Baba namizəd oğlunun meydi dalğıcı axtarış qrupu tərəfindən tapılaraq sudan çıxarılıb və aidiyyəti üzrə təhvil verilib.